Əzvəxlər başımız hələ başqa xidmətlərə qarışır. Adam görsən ev yaddan çıxır. Onu da yaddan çıxartmaq olmaz. Bəli. Yəni mənəviyyatlı, paq bir ailə cənnətə gedən bir yoldur. Və Allah Qurani-Kərimdə buyurur: "Qad əfləhəl müminun". Möminlər nicaət tapdılar. Əfləhə kəlməsi işlənib. Əfləhə ərəb dilində kökü fəlahdan götürülüb belədir. Fəlah ərəblər əkinçiyə deyirlər. Fikir verirsən də hansı sözləri Allah istəyir? Nə gözəl sözlər istədir Qurani-Kərimdə. Diqqət əfləhə lə müminu. Möminlər nicat tapdılar. Əfləhə fəlah, fəlah əkinçi. Yəni kim nicat tapdı? Bu dünyada yaxşı əməli əkən insanlar. Bu dünya əkin yeridir də, biçin oradır. Burada nə əksən orda onu biçəcəksən. Allah hər yerdə bizi çəkir. Yəni bu əməl olması xeyri yoxdur ya. Əməl olması xeyri yoxdur. Bəli. Amma hər əməl də deyil də, ilahi rəngə boyanan əməl, insanı təvhidə aparan əməl. Təvhidə Allah'a qovuşduran əməl. İxlasla, paçlıqla gördüyümüz əməllər. Şəriət də məhz bunun üçün gəlib də. İnsan o əməllərlə, şəriətin gətirdiyi əməllərlə getsin, Allah'a qovuşsun. Şəriət nədir? Şəriət çay yoxdur. Nəzər alın bir çaydır. Çaya gedən əy e, yola deyilir. Nəzər alın böyük bir dənə çay, ona gedən yola deyilir. Amma çay böyük olsa ona yaxınlaşsan suyu götürə bilməsin. Böyük bir dənə çaydır. Nəzər alın onu. Düşərsən onun içinə, boğularsan, su apararsan. Ona demirlər. Şəriət nəyə deyirlər? O çaya gedən görsən bir yol olar, bir cığır olar, oradan da o çayın suyu axar. Ona Ərəb dilində deyirlər şəriə şirə. Yaxşı. O cığıra, o çaya gedən cığıra. Ordan da su axır. Zəyif axır. Sən də yaxınlaşıb ordan su götürsən. Yaxşı. Şəriət odur. Şəriət baxod. İnsanları aparır, çaya aparır, okeana aparır. Çay nədir? Okean nədir? Su. Su nədir? Həyat. Həyat paçlıq, aramlıq, insan deyir, hərdən o dənizə baxanda aramlaşır. Aramlaşmağın yollarından bir dənizə, pak o axan bulağa baxsan bir aramlıq gələrsən. Allah dey şəriət sanki bax bu misaldadır, bir çay misalındadır, o okean misalındadır. Orda paqlıq var, orda həyat var, orda aramlıq var, rahatlıq var və din şəriət bunu üçün gəlib. O buyruqlar bunu üçün gəldi. Bəli. Amma keçən söhbətimiz nələrə toxunurduq? Biz keçən söhbətimizdə bundan danışırdıq ki, bu əməllərdən öncə insanın dünya görüşü. Bu çox mühümdür. Dünya görüşü. Varlıq aləmi ilə olan baxışın. Bunu dedim də susa. Bu alam bizdən yaranıb, bu aləmin sahibi varmı? Bu aləmdən sonra başqa aləm varmı? Ölmək yoxluqdumu, yoxsa puçluqdumu, yoxsa yeni bir həyata qədəm qoymaq? Baba bu dünya görüşü Həmin dünya görüşümüzü bir növ təhlil eləyinkü dünya görüşümüz necədir mə? Həmin dünya görüşü, görüşü ideyologiyanı formalaşdırır. Bir ideyologiyamız yaranır və o ideyologiyadan gedirsən amellərə tərəf. Gördüz əməl əməldən qabaq incə mərhələ var. Dünya görüşü, ideyoloji, əməl. Aha, dünya görüşü getdi çıxdı evələ. Amma bu ideyoloji ilə əməlin arasında bir dənə körpü var. O körpünün adı deyirlər arzu körpüsü ümid körpüsü. Çünki hər əməli etməmişdən qaba birinci onun arzusu, sonra ümidi yaranır, sonra başsına atdım atmağa. Birinci arzulardır. Hədis baxın: "Əla və innakum fi ayyam amalin min vərayihi ajalun." Hədis belədir. De, Deyirsiz, arzular dünyasında yaşayırsınız. Amma Gəlin bunu da deyim sizə. Minvərahi əcəlün. Bu arzuların bir sonu da var. Əcəl, əcəl, əcəl gələcək. Əcəl qoymayacaq bəzi arzularını çatdasın. Yetişəsən. İmkan verməyəcək sənə. O əcəl gələcək bir gün. Harda gələcək bilmirik amma gələcək. Deyir arzular dünyasında yaşırsan. Amma minvərahi əcəl. Bu arzuların yanında bir əcəl də var. Fə mən əmlə fi əyyami əməlihi qabla huduri əcalihi faqat nafaəhu və lam yadrurhu əculu Çim bu arzular dünyasında yalnız arzularla yaşayıb yaşamayıb arzularını reallaşdırsa əməl mərhələsinə keçsə bax bu insan nicat tapıb sərf arzuda yaşayan icad tapmaz. Arzuları ki, əməllərinə keçir, o gözəl arzuları, yaxşı arzuları, əməl, xidmət və s. əməl mərhələsinə keçəndə deyib bu insan icad tapdı. Və belə insana və olimpiad ruhu əcəl. Əcəl də bir ziyan verməz. Ha, əcəl də bir ziyan verməz. Apardı, apardı da. İş görümüsən boynuvadışan. Əbdilliyi beləmisən də məndəçiliyi. Önəmüsən, maşallah, Allah qəbul eləs. Sənə bu əcəl də zərər verməz. Yox, əks təqdirdə onda siz yandasınız. Arzu. Fikir verdiniz. Əməllən ideologiya arasını bir körpü var, qardaşlar, o arzu. Arzularınız necədirsə, əməlləriniz də ocunu reallaşacaq. Ona birincə arzularınıza qayıdın, bir dönüş şey edin. Baxın görün nə arzular edirsiniz, nə fikirləşirsiniz. Və sizə bir dənə də burada bir xətərli bir söz deyim. Şeytanın ən mühüm silahlarından biri arzudur. Mə bunu düşün. Şeytanın ən mühüm silahlarından biri arzudur. Özü Qurani-Kərimdə deyir. Buyurur, buyurur biraz ona çox olar. Deyir, "Vələ uməniyyen nəhum." Deyir ki, nəniyəcəm? Arzularla aldacağam onları. "Vələ uməniyyen nəhum." Baş nə deyir o? Qaribə düşməndir. Deyir, sonra da deyir. <laughs> Ona görə Allah deyir Qurani Kərimdə əduv mumbin. O düşməndir, özü də aşkar. Aşkar düşməndir. Görsün düşməni desin. Aşkar deyim mən bunu eləyəcəm. Sən arzularını aldadacağım. Siz bir ki bir də nə sizə mövzudayım ki, bunu araşdırım Qurani Kərimdə. Hər şey biz danışmayacağıq ki, şeytanın hilə metodikası Qurani Kərimdə. Mən bir oxu araşdırıb yazırdım. Hansı yollarla insana azdırır? Methodnet. Yolları net. Maraqlı quran yanaşıb bu mövzuya. Və silahlarından biri arzudur. Silahlarından biri arzudur. Neynədir? İlk öncə arzular yaradır zehnimizdə. Məqam arzusu, misal şöhrət arzusu və s. və s. Sonra o arzunu şişdirməyə başlayır bəzliyir yan görəsini. Ayə baxın, vələ uzeyyat vələ uzaynənni dey zinət verəcək arzulara. Fikir verin, o, nə qədər işləri görür pildə pul də mal. Arzuları yaradır, onu şişirdir, böyüdür, pillə pillə zinətləndirir. Sən desən bundan o tərəfə daha yoxdur da. Orda işin görür. Hər şey bax burada gedir bu zehində. Daha sonra neyinir. Görür nə qədə iş görüb bu. O arzuya çatmaq üçün batil yollar sənə göstərməyə başlayır. O arzuya çatmaq üçün batil yollar səni göstərir. Məsəl Yaqubun övladları arzuları buydu ki, ataları onları çox istəsin. Bu bulan arzusu. Ne niyə bizi çox istəsin atamız? Aha. Maniyəmiz Yusufdur. Yusufu çox istəyir. Qardaşlar ne niyəyək bir-birlərinə dilirlər? Yusufu atməliyəm lazımdı quyuya. Yusufu öldürək. Qutarsın da bu Yusuf. Bitsin də bu Yusuf hekayəsi. kurtarsın tamamlansın bu Yusuf. O olmasa bizi sevecek. Gördünüz nece batıl yol alternatif. Ünlü bir takdim etti. Ne kadar bize böyle bir yollar takdim edip, ne kadar bizi aldatıp, ne kadar hileler kurup, çaştırıp, aha batıl yollar. Ama onlar bilmirdiler ki, sen atın, sen istiyorsan, sen, sen istesin, onun yolu bu değil, Yusuf'u yatasan. Yusuf kim yaşa istəsən səni. Rahata qaçmaqdı da. Bu çıxsın, mən keçim. Sən Yusuf kim yaşatdınsa istəsən. Şeytanın hilələrindəndir. Arzular guza fikir verir. Orda qurur, quraştırır yolların. Şişdirir, bəzidir. Ey, nə qədər işlər görür. Nə qədər işlər görür. Və arzular özü iki qismə bölünür. Bir qism arzular mənəvidir. Mənəvi arzularımız var həyatda. Məsələn, məziarətə gedim, elmi mənəviyat əldə edənim, cəmiyyətə faydalı olum. Bunlar mənəvi arzularımızdır. Bunlar haqqını düşünmək edər. Görək nə qədərdir. Özü bunun həddi yoxdur ya, bitsin deyimsən, yox qutarmır. Bitmir, qutarmır bu arzular. Əl-əməl latən təhədis. Əməl arzu, yəni burada əməl arzudur bitmir və tükənmir. Sonu yoxdur ki. Mənəviyyatın sonu yoxdur ki, qardaşlar. Hər kəs yoxsa bəziləri deyir, mən özümü islah eləyim, qutarım, sonra başqalarını islah eləməyəm. Bu islahın qutarma nöqtəsi hansıdır? Bir dənə o deyək, başlayaq biz də. Ölənə qədər islah olmalısan. Belə qutarır ki, belə bilirik ki, bir dənə günah var, orada idişi, belə bilə qutardı, qutardı şey. Ondan sonra başlayır. Ümumiyyətlə günahla qutarırsansa yol təzə başlayır günahla qutarırsan, gəlirsən yola çıxırsan. Ordan başlasan getməyə. Biz elə bilirik günah eləmədi yolda gedirik. Düzdür, o da bir yolda getməkdir. Amma o kamala gedən yolçu var,a günahları qoydun kənara, artıq o çıxdın o yola, başla hərəkət etməyə. O yol da qutarmır. Qutarmır ki. Peyğəmbər də rəbizidirni. Elə verir bu mənifət. Hani istəyirdə elə gedim ə e bu yolu, gedim, gedim özünün bir cümləsi var zidnit hayyuran fika o həyrət halına mənə nəsib elə həyrət halı həyrət nədir həyrət bir süneh deyirlər həyrət e, o olur adam başını itirirdən e, gəlməsən bir yola çıxmısan bir yerə getmək hissən ondan yol açılıb qabağında qalmısan həyrətdə birdən gedim sağdan gedim ordan gedib buna deyirlər bir həyrət halı bu mənfi mənanədədir. Bir dənə də var müsbət mənalı ki, gəlməsən deyə bir yerə çatmısan ki, bir oncur 10-cür on bulaq axır, baxırsan bulaqlara. Bunun halısı içim. Hərdən eşitmişsiz bəziləri deyir. Bir dənə süfrədə aylaşmışdım, qalmışdım als yeyəyim. Nə onun apar mənəviyatı da. Qalmışam, baxırsan bu nədir ay Allah. İnsan kemal yolunda belədir. Gəlirsən, çatırsan bir mərhələlərə ki, deyənənsə bu nədir ilahə və rəbbdir. Burda nələr var imiş, bizim başımız aldanıb, qalmışıq yerdə.